Aprelin 12-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədrliyi ilə keçirilən və bu ilin birinci rübün yekunlarına həsr olunan müşavirədə dövlət başçısı Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində yol infrastrukturu layihələrinin icra vəziyyəti ilə bağlı geniş nitq söyləyib. Təkcə keçən il 700 kilometrə yaxın heç vaxt tarixdə yollar olmayan ərazilərdə yollar çəkilib. Prezident İlham Əliyevin müşavirədəki çıxışından irəli gələn tapşırıqların icrası ilə əlaqədar olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov işğaldan azad edilmiş ərazilərdə icra olunan yol infrastrukturu layihələrinin gedişatı ilə yerindəcə tanış olmaq məqsədi ilə Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan və Cəbrayıl rayonlarında olub. Səfər çərçivəsində Agentliyin İdarə Heyətinin sədri Salih Məmmədov Toğanalı Kəlbəcər İstisu avtomobil yolunun və yol üzərində dünyanın ən uzun avtomobil tunellərindən biri olacaq Murovdağ tunelinin inşası ilə tanış olub. Hazırda Toğanalı Kəlbəcər İstisu avtomobil yolunda torpaq yatağının, su ötürücü boruların və kanalların tikintisi aparılır. Murovdağ tunelində isə qazma işləri davam etdirilir. Artıq tuneldə hər bir istiqamət üzrə 1 kilometrdən artıq qazma işləri icra olunub, 2 ehtiyat keçidin ikincisi yekunlaşıb. Daha sonra idarə heyətinin sədri 72,3 kilometr uzunluğunda olacaq Kəlbəcər-Laçın avtomobil yolunda həyata keçirilən mobilizasiya və torpaq işlərinə baxış keçirib. Səfər zamanı Salih Məmmədov bu il istismara verilməsi nəzərdə tutulan və Laçın şəhərindən yan keçən yeni avtomobil yolun tikintisinin gedişatı ilə maraqlanıb. Hazırda yolun layihələndirilməsi ilə paralel olaraq torpaq yatağının və bir körpünün inşası davam etdirilir. Laçın rayonu ərazisində baxış keçirilən növbəti mühüm yol infrastrukturu layihəsi Xudafərin Qubadlı Laçın avtomobil yoludur. Yol boyu Qubadlı-Laçın istiqamətində 45 kilometr, Xanlıq istiqamətində isə 14 kilometrlik hissədə torpaq yatağının, körpülərin tikintisi və asfaltlanma işləri icra olunur. Xudafərin Qubadlı-Laçın avtomobil yolunun başlanğıcını götürdüyü Horadiz-Cəbrayıl-Zəngilan-Ağbənd avtomobil yolunun da tikintisi sürətlə davam etdirilir. Layihənin icra vəziyyəti ilə yerindəcə tanış olan Agentliyin İdarə Heyətinin sədrinə məlumat verildi ki, yol boyu torpaq yatağının, boru və keçidlərin, tunel və körpülərin tikintisi tərtib olunmuş qrafika uyğun şəkildə yüksək səviyyədə davam etdirilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov sadalanan avtomobil yollarına baxış zamanı yol infrastrukturu layihələrinin vaxtında və keyfiyyətlə yerinə yetirilib yekunlaşdırılması ilə bağlı müvafiq tapşırıqlarını verir. Bütün yollar Qarabağa aparılır.